Hər kəsə salam əziz və dəyərli izləyicilərim, kanalıma xoş gəlmisiniz. Türkiyəli məşhur müğənni Özcan Dəniz, gənc sevgilisi Samar Dadqarla kameralara yaxalanıb. 50 yaşlı sənətçinin və 23 yaşlı İranlı modelyer sevgilisinin restorandan mühafizəçilərlə çıxması diqqət çəkib. Onlar jurnalistlərin suallarını cavabsız qoyaraq təşəkkür etməklə kifayətləniblər. İddiaya görə Samar Dadqarla eşq yaşamağa başlayan Özcan Dəniz xoşbəxt olsa da, ailəsi bu münasibətdən çox da məmnun deyil. Xadriyə Dəniz oğluyla yaşadığı evi tərk edib və oğlunu sosial şəbəkədə qara siyahıya salıb. Xatırladaq ki, Özcan Dəniz keçmiş arvadı Feyzə Atkanla səs-küylü şəkildə boşanıb və oğlunun qəyyumluğu uşağın anasına verilib. Özcan Dəniz və gənc sevgilisinin möhtəşəm foto görüntülərini sizlər üçün təqdim edirəm. Buyurun, izləyin.